Azərbaycan xalqının ümumili lideri, dünya şöhrətli siyasi xadim Heydər Əliyevin anadan olmasının 91-ci il dönümü münasibəti ilə Heydər Əliyev sarayının qarşısındakı parkda və sarayın arxasındakı şəhər mərkəzi parkında gül bayramı keçirildi. Paytaxt sakinləri və qonaqların sevimli istirahət yeri olan bu ərazi bugün möcüzəli gül bağına çevrilmişdi. Hər il məhz Heydər Əliyev sarayının qarşısındakı parkda təşkil olunan gül bayramı bu ildə ənənəvi təntənəsini yaşadı və öz ərazisini daha da genişləndirdi. Mayın 10-da gül bayramına Heydər Əliyev sarayının arxasında yerleşen şehir merkezi parkı da koşuldu. Ərazi güllerden ibaret olan maraqlı kompozisiyalarla bəzədildi. Paytaxt sakinlerinin, şehrimizin qonaqlarının sevimli bayramlarından olan gül bayramı ənənə üzrə ən sevimli istirahat məkanlarından birinde baş tutur. Parkda müxtəlif çiçeklerden gül xalıları, maraqlı kompozisiyalar yığılıb. Bakı Şəhər İcra Hakimiyyətinin təşkil etdiyi bu bayramda çiçək və bitkilərdən yarpaqlardan hazırlanan rəngarəng kompozisiyalar görünüşü və ifadəliyi ilə seçilir. Gözəlliyin hədsiz imkanlarını nümayiş etdirir, hər kəsdə xoşovqat yaradır. Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri Gül Bayramında iştirak etdilər. Burada diqqəti parkın mərkəzində müstəqil dövlətimizin qurucusu, xalqımızın dahi oğlu, anadan olmasının 91-ci il dönümünü qeyd etdiyimiz Ulu Öndər Heydər Əliyevin ucalan əzəmətli abidəsi cəlb edir. Abidənin postamenti güllərlə bəzədilmişdi. Xalqımızın ümumili liderinin abidəsinin ucaldığı parkda gül bayramının təşkil olunması dahi lider Heydər Əliyevin xatirəsinə ehtiram əlaməti olmaqla yanaşı, həm də paytaxt sakinlərinin xoş istirahətinin təşkili baxımından da gözəl addımdır. Parkda rəngarəng güllərdən hörülən yazın gəlişinə həsr olunan kompozisiyalar nümayiş etdirilir. Gül bayramı hər yan göz oxşuyur, hər tərəf əlvan rəngə bürünüb. Rənglər o qədər əlvandır ki, istər istəməz insanda xoş ovqat yaradır. Fəvvarələr də güllərlə əhatə olunub. Minlərlə çiçəyin, gülün bir arada toplandığı bu məkanda heç nə bir-birini təkrarlamır. Elə bura toplaşan uşaqlar da güllər kimi saf və ətirlidir. Onların gülləri xatırladan müxtəlif libaslarda bayrama təşrif buyurması bu gözəl gündə insanların ovqatını daha da artırır. Dövlətimizin başçısı, xanımı və ailə üzvləri parka toplaşan uşaqlarla səmimi söhbət etdilər, xatirə şəkli çəkdirdilər. Bu il Gül Bayramının daha bir maraqlı məqamı ondan ibarət oldu ki, yüzlərlə uşaq bu ərazidə yürüyüş etdilər. Prezident İlham Əliyev Bakının müxtəlif ərazilərində yaradılacaq müvəqqəti avtomobil duracaqlarının sxemi ilə tanış oldu. Bildirildi ki, Dövlət Yol Polisi və Bakı Şəhər İcra Hakimiyyətinin xüsusi təyinatlı avtonəqliyyat idarəsinin birgə işi nəticəsində müəyyən olunan küçələrin sağ və sol hissələrində avtomobillər üçün bir cərgəli dayanacaqlar yaradılacaq. Ödəniş etmək üçün dayanacaqlarda xüsusi bankomatlar quraşdırılacaq. Bu sistem şəhərdə tıxacların qarşısının alınmasına xidmət edəcək. Ümumili lider Heydər Əliyevin xatirəsinin bahar çiçəkləri ilə anılması əlbəttə ki, Ulu Öndərə xalqımızın dərin hörmət və ehtiramını nümayiş etdirir. Parkda müxtəlif dibçək və kəsilmə güllərdən, qurudulmuş gül və bitki kollarından göz oxşayan eksponatlardan ibarət sadə və eyni zamanda orijinal üslublu kompozisiyalar qurulub. Hər tərəf baharın xoş ovqatına bürünüb. Artıq Bakıda ənənə halı alan gül bayramı dünyanın ən nadir gözəlliklərini bir arada toplamaqla Ulu Öndər Heydər Əliyevin xatirəsinin əbədiləşdirilməsi, ümumili liderin doğum gününün bu cür möhtəşəm formada qeyd olunması ilə yadda qalır, özü də ən xoş hisslərlə.